Dünən evimizə 222 Clean komandasını dəvət etmişdim. Komanda bütün avadanlıqlarla hazır gəlmişdi. Məndən heç nə tələb olunmadı və hər iş öz peşəkar alətləri və təcrübələri ilə həyata keçirildi. Evimdə böyük bir payız təmizliyi edildi və nəticə məni heyran qoydu. Pəncərələr, şüşələr, setkalar dərmanlı su ilə yuyuldu. Pərdələr açılıb yuyuldu və yenidən taxıldı. Çarpayının altı, baza və bütün künclər dərin şəkildə təmizləndi. Divanım isə kimyəvi aparat və xüsusi dərmanla tam şəkildə yuyuldu. Ləkələr və tozlar tam təmizləndi. Bütün səthlər buxar aparatı ilə yeniləndi. Mətbəxdə qaz sobasının üstü, setkaları, yağ və ərp olan bütün hissələr tam təmizləndi. Elə bil soba yenicə alınıb. Mətbəx mebellərinin üst hissəsi par-par parladı. Sanitar qovşağı tam dezinfeksiya edildi. Lüstrdan tutmuş bütün sozlara qədər hər detal səliqə ilə yığışdırıldı. Evim sanki yenidən doğdu. Əgər siz də həm rahat, həm peşəkar təmizlik istəyirsinizsə, 222 Clean-ə müraciət edin.